Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Azərbaycan ordusu Laçında nəzarətə götürdüyü Ermənistanla sərhəd boyu ərazilərdə 10 yeni post qurub. Bu barədə Ermənistan mediası məlumat yayıb. Görüsün TEX icmasına daxil olan Aravusun keçmiş inzibati rəhbəri Agram Hovezepyan bildirib ki, azərbaycanlılar nəzarətə götürdükləri mövqeylərdən geri çəkilmir. Hökumətimiz deyir ki, vəziyyət yaxşılaşır. Əgər azərbaycanlılar geri çəkilməyibsə, hansı yaxşılıqdan danışırlar? Azərbaycanlılar artıq 10-11 post qurub. Aktiv şəkildə mühəndislik işləri aparır. Hovezepyan bildirib. Ordumuzun Laçında Ermənistanla sərhəd boyunca yeni postlar qurması İravan və Qarabağdakı separatçıların nəzarətsiz olan həmin ərazilərindən istifadəsinin də qarşısı alınır və beləliklə çıxış yolları bağlanan separatçıların ətrafında çəmbər getdikcə daha da daralır. Bundan sonra hədəf Laçın yolunda nəzarət keçid məntəqəsinin qurulmasıdır.